təvəllüdlü, Şahin adlı və yoldan keçən adam təsadüfən əlində olan belə deyək, alətlə xidmət aparan yol polisi, yol polisinin avtopatrul maşınına qəflətən zərbələr yendirməklə xeyli miqdarda maddi zərər vurub. Yəni, həmin patrul avtomobilin qabaq kapotunu, ay patrul sistemini, işıq cihazlarını və digər şüşələrinə zərbələr indirməklə qatmağa cəhd göstərib. Lakin polis əməkdaşlarımızın keçirdiyi tədbirlər nəticəsində həmin şəxs qalsa da tutulub və yaxınlıqdakı 18 nömrəli polis bölməsini araşdırması üçün təhvil verilib. Hal-hazırda həmin vətəndaş polis idarəsindədir, müvafiq sənədləşdirilmə aparılır. Yəni, həmin ərazidə 99YP423 dövlət nömrə nişanlı avtopatrul avtomobillə xidmət aparan polis əməkdaşlarının Nərimanov rayon ərazisində yol hərəkət qaydasını pozan sürücünü saxlayıb, sənədlərin təqdim edilməsi və təqdim edilmiş sənədlər əsasında inzibati protokolun tərtib edilməsi zamanı başqa bir şəxsin piyada qismində olarkən qəflətən avtomobilə əlində olan alətlərlə zərbə yendirməsi, eyni zamanda maddi ziyan vurması həqiqətən də faktı var və bununla əlaqədar 18-ci polis bölməsində araşdırma aparılır. Psixoloji durumunda belə deyək də çatışmamazlıq olsa, bu adam vurub qaçar. Yəni, inandırıcı deyil. Hər halda bu mənim öz şəxsi fikrimdir. Mən inanmıram ki, onda nə isə bir xəstəlik əlamətləri ola. Çünki vurub qaçmağa cəhd göstərən adam xəstə ola bilməz. Bilərəkdəndir. İndi mən yenə deyirəm, buna sadəcə gördüklərim və mənə verilən informasiya əsasında qənaətə gəlməyimdir. Mən deyə bilmərəm, o xəstə olub, sərxoş olub, psixoloji durumu zəif olub filan, onu 18-ci polis bölməsi araşdırıb rəsmi məlumat verər gəldik. Onu deyim ki, avtopatrul maşınına quraşdırılmış bu iPatrul sistemi dünyanın ən bahalı sistemlərindən olub, çox funksiyalıdır və ilk dəfə Azərbaycanda tətbiq edilib. Eyni zamanda onu qeyd etməliyəm ki, bu iPatrul sistemi bugün Amerikada, eyni zamanda Almaniyanın Frankfurt şəhərində, yəni Amerikanın New York şəhəri, Almaniyanın Frankfurt şəhəri, eyni zamanda Türkiyənin İstanbul və Ankara şəhərlərində, Birləşmiş Ərəb Əmirliklərinin Abu Dhabi və Dubai şəhərlərində tətbiq edilib. Həmin sistem bugün artıq Azərbaycanın Bakı şəhəri və Gəncə şəhərində də tətbiq edilib. Yəni dünyanın ən müasir texnologiyalarından biridir, hərəkətin təhlükəsinin təmin edilməsində yeganə texnologiyadır ki, Azərbaycanda ilk dəfə tətbiq edilir və bundan da belə deyək, hərəkət iştirakçıları bəhrələnir. Yəni, həmin sistemdə quraşdırılmış 6 ədəd kameranın hesabına deməli, dairəvi bütün hərəkət qeydə alınır və mərkəzi məlumat xidməti vasitəsilə informasiyanı ötürür. Həqiqətən də avtomobilə xeyli ziyan dəyib. Sistemi təmiz sıradan çıxardım. Bunu mən bilmirəm, buna nə ad verək. Hər halda gəlin gözləyə araşdırmadan sonra hüquqi qiymət verirlər. Çox təşəkkür edirəm ətraflı məlumat üçün, Vaqif müəllim. Xoş olun.